Toy nişan xuncası yığılır qalan, hənası buxcası büçülüb qalan, əllərim büçülüb qoynumda qalıb, gözlərim yaşı da sellərə dönüb. Ceyhunun yarının gözləri yolda, çünlülün incisi yarısı orada, uca zirvələrdə naçam uyuyor, hanımının ürəyi qəmli döyünür. Hatirə izləri çönlünü üzüb, bir ana gözlərin yollara düzüb, gözünün yaşları elə hey süzür, taleyin qisməti bəxtindən küsür. Ceyhunun qisməti talihdən küsüb, gözünün yaşını yanaqdan süzüb, o elə bir dərdə salıbdır bizi, ürəyim bölünüb, dərindir izi. Sakit mihrəban idmançı oğlum, o mənim ümidim, qanadım, qolum. Ceyhun öncə pəyə könüllü getdi, 44 gün ərzində içitli getdi. Danışsam mən ondan dastan yazılar, günlərim az olar, illər sayılar. Təsəlli ümidim qələbəmiz var, qoy xoşbəxt yaşasın bu gözəl diyar. Qoy xoşbəxt yaşasın bu gözəl diyar.